18'e çatıb. Azərbaycanda mayın 3-dən AstraZeneca şirkətinin istehsal etdiyi peyvəndin tətbiqinə başlanılır. Bu barədə Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin birgə məlumatında bildirilir. Vaxzevriya peyvəndinin istifadəsi Bakı şəhəri və 6 regionda, Lənkəran, Şəki, Gəncə, Mingəçevir, Abşeron və Sumqayıtda tətbiq olunacaq. Bunun üçün tibb müəssisələrində xüsusi otaqlar ayrılacaq. Vaksin ilk olaraq 60 və yaş və daha yuxarı şəxslərə tətbiq olunacaq. Səhiyyə Nazirliyi ilə deyilib ki, peyvəndin yaşı 60-dan yuxarı olan şəxslərə vurulması istehsalçının təlimatı və Dünya Səhiyyə Təşkilatının tövsiyəsinə əsasən müəyyənləşib. Nazirlik vaksinin 6 regionda tətbiqi məsələsinə də aydınlıq gətirib və bildirib ki, vaksin əvvəl əhalisi çox olan böyük şəhərlərdə tətbiq olunacaq, sonra isə əhatə dairəsi genişlənəcək.